Azərbaycanda ilk fotolar 19-cu əsrin ikinci yarısına aiddir. Bu illərdə şəkillər əcnəbi fotoqraflar tərəfindən çəkilsə də, bu sənətə yiyələnən yerli fotoqraflarımız da olub. Onlardan biri də Əziz Bala Hacıyev idi. Dədəmi ben işte yaşlı olarak çok iyi hatırlıyorum. Ben küçük idim. 90 küsur yaşında adam vefat etti. Çok uzun zaman sürdü ve uzun hayat sahibi oldu. Ve ben onu hatırlıyorum çok yaşlı olarak tabii ki. Ben küçük idim. Ve biz yazlığa gidiyorduk. Artık biz onun fotoğraf makineleri, onu bize gösteriyordu. O fotoğraf makineleri biz hatırlıyoruz. Nasıl yapıyorlar o zamanları? Cam kimi bir şeyler vardı, negatif camlıydı böyle. O teknikleri bize gösteriyordu biraz ve eski fotoğraf makineleri kalmış. Bize anlatıyordu bir şeyler ancak böyle fotoğraf artık çekmiyordu. Çünkü bu çağdaş tekniği kullanmıyordu, yok. Yaşlı zamanda hiç çekmedi. Əziz Bala Hacıyev milyonçu Hacinski'nin nəslindən idi. O fotoqrafiyaya bir hobbi kimi baxsa da bu sənətə böyük sevgisi olub. Kendisi için Bayıl bölgesinde küçük bir atölye kurmuştu. Böyle orada geliyordu kendi için. O para kazanmıyordu baştan o şeyden. Ancak hobbi kimi. Orada kendi çocuklarını, benim annemi, benim dayılarımı, o fotoğrafları hepsi o kendisi çekmişti orada, onun atölyesinde. O zamanları çok güzel bir dekor yapıyordular. Arkada, fotoğrafın arkasında şey yapıyordular böyle manzara gibi bir yağlı boya ya da ki fresk yapıyordular ve onun şeyinde insan geliyordu. Meblo vardı birkaç tane. Çünkü eski fotoğraf biliyorsunuz çok uzun zaman insan böyle hareketsiz durması gerekiyordu. Çünkü fotoğraf başka türlü olmuyordu. Çok tekniki olarak çok değişik bir şey usullar var idi. Ve ondan dolayı insanlar oturuyordular ve insan ipek bir zamanda böyle poz veriyordu kıpırdamadan vesaire. Fotoğrafın nəvələri deyir ki, milyoncu Hacinski babalarına həm təhsilində, həm də işlərində çox dəstək olurdu. Onu öz oğullarından seçmirdi. Kaçinskin oğlanları gedib gəlirdilər İrandan. Bunlar gəlirdilər, kömək elədilər Əziz Balaya, o açmışdı foto studiya Bayılda. Hamısı onlar kömək elədilər. Çünki o vaxt fotoaparat bizim üçün burada yox idi axı. Hamısı Almaniyadan getirdilər, hamısını. Deməli, onlar foto studiyanı tikməyə kömək elədilər. Bütün aparatura Almaniyandı. Bütün fotoaparatlar hansı mənim babamda var idi, objektiv var idi, hamısı Almaniyandı. Foto studiyada bu başlayır foto eləməyə. Portret eləyirdi, havları çəkirdi. Fotolar çox idi. Əziz Bala Hacıyevin nəvələri ilə söhbət etdikcə, gözümün önündə neft qoxulu qədim Bakı, pəncərələri Xəzərin dalğalarına tamaşa edən klassik fotostudiya, böyük maraq və sevgi ilə xoşbəxt anlarını əbədiləşdirən insanlar canlanır. Bütün bunlar işinə vurğun bir fotoqraf üçün əvəz edilməz idi. Bir müddət sonra Əziz Bala Hacıyevin həyatında sürgün illəri başlayır. Fövziyə Əfəndi deyir ki, sürgündən qayıdandan sonra isə babaları bir daha sevdiyi peşəsi ilə məşğul olmur. Bir-birindən maraqlı, müxtəlif fotoaparatların sirlərini isə nəvələrinə öyrədibmiş. Əziz Bala Hacıyev bir vaxtlar portretini canlandırdığı şəxsin sürgündə ona kömək olduğunu da ailəsinə danışıbmış. Oturmuşam, deyir, bir daha palton var, belə oturmuşam. Böyüklər gəlir, hamısından alır. Kimdə palto, kostyum, hamısını soyundurur, hamısını özünə. Sonra onlar dedi, tuturlar yer, harada narı var, orada ki, bir də belə taxta. Biz dedi, qalmış, mənim yanından keçdilər, məni soyundurmadılar. İkinci dəfə keçdilər, gəndi soyurlar cəmatı, axırıncı gəndi soyurlar. Sonra biri yaxınlaşdı, dedi ki, siz məni tanıyırsınız, dedim, yox. Dedi, siz mənim üçün portret çəkmirsiniz bayıldan. Mən sizi tanıdım, siz yaxşı fotoqrafsınız, mən sizə qorxmayın, mən sizi üstündə deyənəcəyim. Hazırda Əziz Bala Hacıyevin çəkdiyi fotolar ailəsində, o fotoları əbədiləşdirən fotoaparat isə Milli Azərbaycan Tarix Müzeyində saxlanır. Bu fotoaparatın özəlliyi ondadır ki, bu fotoaparat
xüsusi plastinkaya çəkən və müasir fotoaparatlardan çox fərqli olan bir fotoaparatdır. Demək olar ki, bu fotoaparatın öz üstünlüklərindən biri odur ki, bu plastinka çəkib, bu fotoaparatın özünün burada pentaprizması olub, bunun burada diafragması, vidişkası, bu trosik vasitəsindən bu işlənilib və bu fotoaparat demək olar ki, bu saatin özündə də bunun içərisinə bunun kasetləri var. Əgər bugün biz bunun içərisinə plastinka salıb çəksək, yenə də foto çəkəcək və bu tarixi yenə də təkrarlayıb bizə çatdıra biləcək. Yəni fotoaparat işləkdir və demək olar ki, bu saatda muzey eksponatı olmanın yanaşı bir fotoaparat kimi də öz funksiyasını yerinə yetirir. Bu fotoaparatı Tarix Müzeyinə fotoğrafın qızı 1985-ci ildə hədiyyə edib. Bir əsr yaşı olan bu əşya özündə 100 ilin tarixini, 100 ilin anını əbədiləşdirsə də, indi özü də tarixin bir əbədi parçası olaraq qorunur. Ülviyə Qarayeva, Ramin İsmailov, Rahil Bəhlulzadə, ATV Səhər.